2007-ci ilin Toyota Prado-su jackpot bir qiymətə satışdadır. Bəli. Münasib qiymət, ucuz qiymət, keyfiyyətli maşınların tək ünvanı bizik, Ucuz Avtosalon. Fəqət bir dənə qabaq hissəsini göstərək. Yəni maşınları çəkirsən ucuz qiymətə, elə bilirlər ki, maşın aşıbdır, problemləri var. Xeyr. Yəni hamısını A-dan Z-yə qədər incələyirik. Yəni bu sözlərin hamısı ürəklərdə qalacaq sözlərdir. Fəqət göstər bir dənə 4 el yerində, Bakavin Lanjon yerində, 4 eli yerində. Bir dənə mühərriki işə salım qardaşım. Mühərriki işə salaq. Yəni nə varsa göstərəcəm. Yəni qiymət təqdim eləyəndən sonra yəni heç kim deyə bilməyəcək ki, bu niyə bu qiymətdir. Bax mühərrikə kimi ideal bir vəziyyətdə. Gəl salonu da göstər qardaşım. Salonda kimi tam əla bir vəziyyətdədir. Bax gəl içərisini göstər qardaşım. Bax monitoru, bax sürətlər qutusu. Sürətlər qutusunda heç bir gecikməsi yoxdur. Bax arxa görüntü kamerasına kim var, klimatına kimi işlək bir vəziyyətdədir. Yəni işləməyən bir şey yoxdur avtomobildə. 280 min probekdədir. Avtomobilin kuzasında udar yoxdur. Motor korobkası əla bir vəziyyətdədir. Bax göstər 7 yerlikdir. 7-ci yerin kondisionerinə qədər də mövcuddur. Qiymət 19.500 manat. Fəqan harda var bu qiymətə? Heç yerdə. Təbii ki bizdə 19.500 manata, yəni bunları göstərməkdə yenə deyirəm, məqsəd odur ki, əziz izləyicilərimiz, yəni özünüz görəsiz, şahid olasınız. Yəni udar yoxdur, motor korobka yerindədir, salon səliqəli, sürətlər qutusunda heç bir gecikmə, vurma yoxdur. Qiymət dediyimiz kimi 19.500 manat sahibinə çatandı. Ünvanımız həmişəki kimi Ucuz Avtosalon. Kimə maraqlıdırsa, bax yaxınlaşsın, gəlsin, götürsün, aparsın. Kim də öz avtomobilini təcili satırsa, həmişə demişik, real satış bizdədir. Gətirin avtomobilinizi cəmi bir gün içində sataq. Heç yəni bir gün çəkmir. 2-3 saata satılır. Buyurun, xidmətinizdəyik.